Prezidentin İlham Əliyev akademik Akif Əlizadəni qəbul edib və ona birinci dərəcəli əmək ordenini təqdim edib. Sağ olun. Sağ olun. Sağ olun. Hoş gördünüz. Akif müəllim, dünən siz öz ərzənizlə Azərbaycan Elmlər Akademiyasının prezidenti vəzifəsindən getmişsiniz. Mən bugün sizi dəvət etdim ki, sizə apardığınız işlərə görə təşəkkürü bildirəm. Sağ olun. Siz uzun illər Azərbaycanın inkişafında çox önəmli rol oynayırsınız. Həm Sovet dövründə, həm müstəqillik dövründə. Siz böyük alimsiniz. Böyük təşkilatçısınız. Azərbaycanda elmi kadrlar hazırlanmasında da çox böyük işlər görmüşsünüz. Sizin gördüyünüz işlər Azərbaycan dövləti tərəfindən yüksək qiymətləndirilir. Həm Sovet dövründə, həm müstəqillik dövründə müxtəlif təltiflərlə siz təltif olunmuşsunuz. Və bugün də Azərbaycan elminin inkişafı üçün öz dəyərli töhfənizi verirsiniz. Siz mənim tərəfimdən böyük dövlət mükafatları ilə, ordenləri ilə təltif edilmişsiniz və buna layiqsiniz. Təşəkkür. Şöhrət, şərəf və istiqlal ordenləri ilə təltif olunmuşsunuz. Bugün isə mən gördüyünüz işlərə görə sizi Azərbaycanın yüksək ordeni olan birinci dərəcəli əmək ordeni ilə təltif edirəm. Təşəkkür edirəm. Təbrik edirəm. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Təşəkkür edirik sizə. Bütün alimlərin adından. Hamısı razılıq bildirir, hamısı çalışır. İndi əsas istiqamətlər də siz yaxşı bilirsiniz. Əlbəttə innovativ elmdir, onun tətbiqidir. Biz bu yolda tapşırıqlar verilibdir. Güman edirəm ki, bundan sonra da inkişaf edəcəkdir. Hər bir halda böyük təşəkkürümüz var sizə.